Sözünüzü deyin. Əgər həqiqət sizin tərəfinizdədirsə, tarix sizə insaflı olacaq. Arxayın olun, əzizlər. Düzdür. Tarix öz zamanında heç kəsə rəhm etmir. Lakin ondan sonra, 100 il keçdikdən sonra, mal, tanınmış adamlar, his duyğular keçib gedəndən sonra nə olur? Həqiqət üzə çıxır. Yoxsa ki, 70 illərlə, 80 illərlə Əmir Əl-Möminə minbərlər üzərindən lənətlər oxunub. Lakin indi gəl gör, Əli nədir, hardadır? Hətta indi görərsən ki, Əməvilərə, sən Əməvilərin ardıcılısan dedikdə nə deyirlər? Hə, deyirlər, yoxsa yox? Yox. Getdiyi yol Əməvi yoludur, lakin özünü onlara aid etmir. Həqiqət budur, həqiqət budur. Qorxmayın. Və sanılmış şəxslər arasında çoxdular, çoxdular. Bu Molla Sədradır. Bu da Əllamə Təbətəbayidir ki, hamımız onun müasiri olmuşuq. Seyyid Təbətəbayi, Allah ona rəhmət eləsin. Bilirsiniz, kimdir bu? Böyük Seyyid Burujerdi. Allah onun ruhunu müqəddəs etsin. Bəzi məsləhətlərə görə Seyyid Burujerdi nədir? Fəlsəfə gərək. Mən bunu Sulu Təfsir kitabında yazmışam. Ha, belə mənə dedilər ki, nə üçün Seyyid Burujerdidən yazmısan? Siz Allah, mən başa düşə bilmirəm. Bu, böyük adamdır, amma onun bu fikri ilə mən heç razı deyiləm. Bu səbəbdən heç Əllamə Təbətəbayi də Seyyid Burujerdinin ona dediyi fikirlərlə razı deyildi. Odur ki, ona dedi, sən öz vəzifənə əməl et, mən də öz vəzifəmə əməl edəcək. Əgər bütün qapıları üzmə bağlasalar, yazdığı məktubda deyil, əgər bütün qapıları üzmə bağlasalar, mən küçədə oturub fəlsəfə dərsi deyəcəm. Mədrəsələrdə yox ha, çünki onun üzünə bağlamışdılar. Sonra nə üçün mənimlə müharibə aparırsınız? Məktubu oxuyun. Sonra nə üçün şagirdlərimin ruzisi ilə mənimlə müharibə edirsiniz? Çünki kimlərin təqaüdünü kəsirdilər? Şagirdlərinin. Vuruşursunuzsa mənimlə vuruşun. Bu yazıqlarla niyə vuruşursunuz? Bu yeni məsələ deyil, əzizlər. Dəfələrlə demişəm, Şeyx Misbah deyir, o qumun küçələrini bir-bir gəzər və ona kirayə vermələri üçün ev axtarardı. Dərhal fəlsəfə dərsi barəsində sorğu-sual edirdilər. Qorxurdular ki, evi nəcis edəcək və nəticədə evi onu kirayə vermirdilər. Seyyid Təbətəbayiyə. Odur ki, ömrünün axırlarında bir evdə yaşayırdı ki, evdə yoxa, otaq. Sahəsi 20 kvadrat metr idi. Ortaya bir pərdə çəkmiş idi ki, pərdənin obru tərəfi ailə üçün, digər tərəfi isə dərs demək və ziyarətçiləri qəbul etmək üçün idi. Bəli. Lakin indi Seyyid Təbətəbayi nədir? Onun qarşısında duranlar hardadılar, bir də özü hardadır. Hal-hazırda elə bir elmi ev var ki, orada Təbətəbayinin irsi olmasın. Var, siz Allah. Başqalarının qarşısında iftixar etmək və ya özün üçün təfsir çıxartmaq istədikdə hansı təfsiri çıxarırsın? Yanında Əl-Mizandan savay bir təfsir varmı ki, onlar üçün çıxarasan? Təbətəbayi bir zirvə olaraq qalacaq. Vəfatından sonra Təbətəbayi barəsində yüzlərlə araşdırma və məqalələr yazılıb. Onun qarşısını kəsən onlarla adamın heç qəbirlərinin harada olduğu bilinmir. Təbətəbayi isə zirvə olaraq qaldı. Tanınmış simalardan biri mənə belə dedi, müştəhidlərdən. Bir neçə ay öncə onunla danışarkən mənə dedi, tanınmış müştəhidlərdəndir. Mənə dedi ki, səbirli ol. Arxana, sağına, soluna baxma. Yalnız önünə bax və hərəkət et. Çünki Allah Taala bir bəndəyə nemət verdikdə, gərək onu sınağa çəksin. Hər bir şeyin sınağı onun tutumuna görədir. Əlbəttə demirəm ki, söylədiklərimin hamısı səhih, digərlərinin isə. Sadəcə fikrimdir, onu da açıqlayıram.